Realdasız, ölkə ərazisində hava şəraiti kəskin şəkildə dəyişib. Artıq dünəndən etibarən şimal bölgəsinə qar yağıb və sabah da Bakıya sulu qar, qar yağacağı ehtimalı var. Elə hazırda bizdə Milli Hidrometeorologiya xidmətinə gəlmişik. Paytaxtda və bölgələrdə yaxın günlərdə hava necə olacaq? Bu barədə bizə Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev məlumat verəcək. Asif müəllim, xoş gördük. Artıq dünəndən etibarən şimal bölgəsinə qar yağıb. Yaxın günlərdə paytaxtda temperaturun neçə dərəcə aşağı inəcəyi və qar yağacağı ehtimalı var mı? Salam, hər vaxtınız xeyir olsun. Qeyd etmək istəyirəm. Bakıda və Abşeron yarımadasında dekabrın 23-ü və 24-ündə arabir yağıntılı olacağı, sulu qar yağacağı gözlənilir. Şimal qərb küləyi əsəcək və arabir güclənəcəkdir. Əsasən qeyd edim ki, ayın 23-ü və 24-ündə Bakıda sulu qar yağması müşahidə olunacaqdır. Və havanın temperaturu gündüz saatlarında 3-4 dərəcə isti təşkil edəcəkdir. Paytaxtda yolların buz bağlaması kimi ehtimal var? Xeyr, yəni qeyd edim ki, temperatur müsbət temperatur qeyd olunacaqdır. Gecə saatlarında 1-3 dərəcə isti, gündüz isə 3-4 dərəcə isti gözlənilir. Ona görə, yəni yağan qar qısa müddət ərzində qeyd edim ki, yəni əriməsi gözlənilir. Bəs şimal bölgəsinə artıq dünəndən etibarən qar yağıb. Şimal bölgəsi və digər bölgələrimizdə havanın temperaturu necə olacaq? Bu barədə də məlumat verərdiniz. Bəli, qeyd edim ki, bölgələrdə də müşahidə olunan qeyri-sabit hava şəraiti dekabr ayının 25-inə dək davam edəcək. Belə ki, yağıntılı olacağı, əsasən dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Eyni zamanda dağlıq və dağətəyi rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Və havanın temperaturu da qeyd edim ki, dağlıq ərazilərdə 2-6 dərəcə şaxta gözlənilir. Qarabağ və Şərqi Zəngəzur bölgəsində isə hazırda havanın temperaturu necədir və həmin ərazilərdə havanın dəyişəcək ehtimalı var? Bəli, qeyd edim ki, həmin ərazidə də qeyri-sabit hava şəraiti müşahidə olunacaq, yağıntılı olacağı, qar yağacağı gözlənilir. Həmin ərazilərdə də şaxtalı hava şəraiti müşahidə olunacaqdır. Təşəkkür edirəm ətraflı məlumata görə. Bəli, qeyd edim ki, müsahibim Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyev idi. O bizə ölkə ərazisində havanın yaxın günlərdə necə olacağı barədə ətraflı məlumat verdi. Odur ki, evdən çıxarkən qalın qış geyimlərinizi geyinməyi tövsiyə edirik. Bizim hələlik çatdıracaqlarımız bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, Real TV-nin efirini izləməkdə qalın.